Salam əziz qardaşlar, əziz izləyicilər, xoş gördük hər birinizi. Əziz qardaşlar, bu gün iyun ayının 21-i 2025-ci il. Buyurun baxın, bax belə 3-cü qarına 3 gündür doğmuş erkək balalı bir ney satılır. Mal sahibinin dediyinə görə südü səhər axşam hal-hazırda 20 litr. Buyurun baxın. Mal sahibinin öz qapısının malıdır. Mal da maşallah olsun çox iri bir maldır. Hələ telefonda biraz balaca düşüb. Gördüyünüz kimi çox iri bir maldır. Əmcəklər də yup yumuşaq, sağmağa rahat. Qiyməti 4800 manata deyilir. Real alıcı ilə qiymətdə razılaşma yeri var. Uzaq bölgələrə də çatdırılması var. Mal sahibindən danışsaz telefonda. Buyurun baxın əziz qardaşlar. Yenə qeyd edirəm, mal sahibinin öz qapısının malıdır. Kim almaq istəyirsə mal sahibi qeyd elə ki, gəlsin yerində sağsın, yoxlasın, aparsın. Mal da maşallah olsun gördüyünüz kimi super bir inəkdir. Qara cinslərdəndir. Heyvan göz qabağındadır. Kim almaq istəyirsə buyurub əlaqə saxlaya bilər. Ünvan Beyləqan rayonu.